saatte pro. Dur lan. 2 saatte gelmiş. Nüş olsun kardeşim. Bugün Bakının cənub istiqamətindəki girişdə yaranan güclü tıxacda maraqlı anlar yaşanıb. Xeyli müddət Bayıl qəsəbəsi ərazisində Salyan şosesindəki tıxacda gözləyən sürücülərdən biri avtomobildən qarpız götürərək kəsib. Digər sürücülərlə birgə qarpızı doğrayan şəxs dilimləri tıxacda gözləyən digər şəxslərə paylayıb. Allah qəbul eləsin, nəyətdən kəsdiniz? Həmin şəxs təxminən 2 saat ərzində Lənkərandan Bakıya gəldiyini, lakin paytaxta daxil olandan sonra hərəkətin 40 dəqiqədir dayandığını deyib. Sosial şəbəkələrdə yayılan görüntülər maraqla qarşılanıb. Qeyd edək ki, bugündən paytaxtın cənub girişi istiqamətindəki əsas prospektlərdən olan Neftçilər prospektində təmir işlərinə başlanılıb. Nəticədə tıxac yaranıb. Allah ehsanatımızı qəbul eləsin. Kəs buradım. Allah qəbul eləsin. Karpuz yanma gelsin.